44 günlük zəfər yürüşündə Azərbaycan oğulları əsl tarix yazdılar. Belə oğullardan biri də Ucar rayonunun Qaraçallı kəndində dünyaya gələn Ramal Gülüşovdur. Yaşasaydı bugün 26 yaşını qeyd edəcəkdi. Ramal hər zaman vətəninə, torpağına bağlı bir gənc olaraq yetişir. 30 il düşmən əsarətində qalan torpaqlarımızın azadlığı uğrunda hər zaman döyüşə atılır. 27 sentyabr tarixində Ramal vətənin müdafiəsinə qalxır. Əlinə silah alıb addım addım qarış-qarış irəliləyir. Həsrətində olduğu Qarabağ torpaqlarında biz düşmənə bir qarış torpaq vermədik deyərək bir addım belə geri atmadan sinəsini qarşıya verərək düşmənə qan uddurur. Ağdərə, Suqovuşan uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərir. 10 oktyabr Ağdərə istiqamətində gedən ağır döyüşlərdə şəhidlik zirvəsinə ucalır. 2 ay sonra qəhrəmanın nəşi doğulduğu Ucar rayonu Qaraçallı kənd qəbristanlığında torpağa tapşırılır. Çox gözəl evlad olub. Bacarıqlı, istiqanlı, mərd, cömert uşaq olub. O 21 sentyabr təlimə çağırıldı. Təlimə gedən sonra Tərtər istiqamətində təlim keçiblər. Sonra isə müharibə başladı 27-si. 27-sində müharibə getdilər. Talış istiqamətində gedən qızın döyüşlərdə iştirak edib. Sonra Suqovuşanın alınmasında iştirak edib. Məlumat gəldi ki, bəs Ramal Gülüşov Ağdərə istiqamətində yüksəkliyində şəhid olub. Xəbər tutdu ki, Ağdərə yüksəkliyindədir. Sonra oradan təyyi alınmadı. Ağdərə yüksəkliyində şəhid olmuş oğlum. Fəxriyirəm oğlumla. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlığı, hərbçilərimizə Allah qorusun. Bütün şəhid ataları, anaları qarşısında baş əyirəm. Onları səbir diləyirəm. Vətən sağ olsun. Prezidentimizə Allah can sağlığı versin ki, bu Azərbaycanı bu qara bəladan qurtardı. Ramal Gülüşov subay idi. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Şəhidin doğum günündə Ucar rayon icra hakimiyyətinin məsul şəxsləri, ailə üzvləri, təhsil aldığı məktəbin müəllim və şagird kollektivi, şəhidin döyüş yoldaşları və kənd sakinləri şəhidin məzarını ziyarət edib ruhuna dualar oxuyublar. Keçdiyi şərəfli döyüş yolundan qürur və fəxarətçisi ilə danışılıb. Şəhidin xatirəsini əbədiləşdirmək məqsədi ilə adına Elsan Bulağı da tikilərək istifadəyə verilib. Qurban Vidadoğlu, Nizami Rəsulov, Ayşə Məmmədli, Dünya TV.